Salam dostlar. Bu gün mən sizə MediGet-i yükləməyi və çıt e, qoşmağı öyrədəcəm. Əvvəldə sizə bir link verəcəm. O linkə gəldikdə siz avtomatik olaraq aşağıda çıtencini 6.3 yükləyəcək. Siz onu yükləyərsiniz. Mən yükləmirəm çünki məndə var. Ondan sonra e, MediGet-i açın. MediGet-də hər hansı bir oyunu e, yükləməyə qoyun. Biraz gözləyək. Gördüğünüz gibi 164 kilova, 174, 180, 100. Sonra çizdiğinizi ne Burada balaca bir tane kompüter var, yanıb sönür, kırmızı yaşıl. Ona bir defa basaq, media geti axtarıb tapırıq. Sonra open var, open'a basırıq. Gördüğünüz gibi 100, 100, 200 kimi e çıxmır. Enable speed hack var, ona bir defa basırıq. Burada 1.0 yazıb. Onu biz pozuruq, 0.1 yazırıq. Sonra apply var. açlayıb bir dəfə basırıq. Sonra gördüyünüz kimi dondu. Bunun donması yaxşıdır, çünki indi bir dəfəni özü 1-2 MB-a qədər 1-2 MB olacaq. Gördüyünüz kimi 485 KB. Mmm, yenə yükləyəy. 500 KB. 600 kilobayt. Yəni nə qədər görsəsəz, o qədər də ola bilər. Yəni citimiz işləyir. Özü də burada citencidənən citencidənən çıxmayın. Əgər çıxsanız, citimiz gedər. Ona görə bunu svernot elib, yəni aşağıda saxlayın. Çıxmayın. İndi məndə 5 GB-lıq oyunu 1 saatda yükləyəcək. Gördüyünüz kimi 1 MB oldu. Əgər sizə işləyirsə, abunə olmağı unutmayın. Sağ olun.